Qazaxstanın paytaxtı Nur-Sultanda Azərbaycan ticarət evinin açılış mərasimi keçirilib. Bununla əlaqədar təşkil olunmuş tədbirdə hər iki ölkənin rəsmi şəxsləri, Azərbaycan-Qazaxstan iqtisadi əlaqələri üzrə işçi qrupunun üzvləri, sahibkarlar, bu ölkədə akkreditə olunan diplomatik korpusun rəhbərləri iştirak edib. Azertaç xəbər verir ki, Azərbaycan Respublikası prezidentinin müvafiq tapşırığının icrasına uyğun olaraq İxracat Nazirliyi tərəfindən yaradılmış Azərbaycan ticarət evi "Made in Azerbaijan" brendinin Qazaxstan bazarında daha çox tanınmasına, Azərbaycan məhsullarının ixtilacının təşviqi və ikəndirməsə dəstək göstərəcək. Nursultanda satışını təşkil edəcək. Bu sahədə əlaqələndirməni həyata keçirəcək. Azərbaycanın Qazaxıstandakı səfiri Rəşad Məmmədov bildirib ki, Azərbaycan investorları Qazaxıstanda bir sıra mühüm layihələrin icrasında iştirakçı qismə çıxış edirlər. Bunların sırasında fabriklərin inşası, xidmət şirkətlərinin yaradılması, neft və qaz kondensat yataqlarının işlənməsi daxildir. Hazırda Aktau-da transformator zavodu tikilir. Bu yaxınlarda isə Azərbaycan səbibkarları tərəfindən Qazaxıstanda Bu gün istehsalanla start verilib. Ticarət evində Azərbaycan şirkətlərinin müxtəlif təbii məhsullarının sərgisi təşkil olunub. Daimi fəaliyyət göstərəcək sərgidə Azərbaycan şirkətlərinin istehsal etdiyi çay, mürəbbə, meyvə şirələri, mineral sular, konserv məhsulları, qənnadlı məmlumatları, kosmetik məhsullar və s. nümayiş olunur. Bundan başqa ticarət evində Azərbaycanın zəngin mətbəxini təqdim edən dolma restoran da fəaliyyət göstərir. Qazaxıstanda açılan Azərbaycan Ticarət TV ölkəmizin xaricdə yaradılmış üçüncü ticarət TV-dir. Xatırlatma üçün qeyd edək ki gələcəkdə sözü gedən ticarət əfvinin Qazaxıstanın müxtəlif bölgələrində, Aktau və Almatıda da filial şəbəkələrinin genişləndirilməsi sahəsində danışıqlar aparılır və tezliklə açılması nəzərdə tutulur.